ABŞ-nin rəhbərliyi etdiyi koalisiyanın Boeing P-8 Poseidon təyyarəsi Aralıq dənizinin şərq hissəsi üzərində Rusiya aerokosmik qüvvələrinin Su-35 təyyarəsinə təhlükəli şəkildə yaxınlaşıb. Bu barədə Suriyada döyüşən tərəflərin barışdırılması üzrə Rusiya mərkəzinin rəis müavini, 1-ci dərəcəli kapitan Oleg İqnasyuk məlumat verib. Aralıq dənizinin şərq hissəsi suları üzərində koalisiyanın Boeing P-8 Poseidon patrol təyyarəsi həmin akvatoriyada patrol uçuşları həyata keçirən Rusiya aerokosmik qüvvələrinə məxsus Su-35 təyyarəsinə təhlükəli şəkildə yaxınlaşıb. Rusiyalı pilot yüksək peşəkarlıq nümayiş etdirərək toqquşmanın qarşısını almaq üçün lazımi tədbirlər görüb. Məlumatda bildirilib. Onun sözlərinə görə ABŞ-nin rəhbərliyi etdiyi beynəlxalq antiterror koalisiyasının aviasiyası Suriya səmasında təhlükəli vəziyyətlər yaratmaqda davam edir.